Nə? Şok gördün. Hə, yaxşı. Gördün. Səhv gördün, sən sıx da. Yaxşı, yoxsa dəstək lazımdır. Dəstək almışam. Yeni gələnlər, xoş gəldiniz. 350 nəfər. Yeni gələnlər, xoş gəldiniz. Deyən xanım, halım yoxdur, heç nə istəmirəm. Bizə dəstək lazımdır. Ağacın tut çörəyi. Ürəyim sıxılır ya Allah'a. Al, bax. Görüm o kimdir? Nöqtə. Deyirsən ki, ay bazı, hər ay ataram, ay gün ev tutmur axı. Görəndə də inim qalmayıb. Bilirəm, başa düşürəm, amma and olsun Allaha, yəni ay gün ev tutacaq. Bax, burama 84 manat pul qalıb. O yığılsın, nöqtə. Bax, and olsun Allaha, mən sizə söz verirəm, Elnarə. 84 manat pul qalıb. Bax, mən sizə söz verirəm. Yəni ay gün bir də canlıya kart qoymayacaq. Oynayacaq, PK alacaq. Siyo. Ay xanım, Usir xanımsan, bilməm bəysən. Agün də danışır, mən də danışıram. Agünü görmürsünüz, körsünüz, görmürsünüz. Agün nə haldadır? Düşmənimə də arzu eləmirəm, Quran and olsun. Siz nətər, o yazanlar var, bəziləriniz valla nə bilim, nətər insansınız. Çox sağ olun, Allah köməyin olsun. Atmışsan, Allah köməyin, balalarım varsa Allah balaları saxlasın. Ay, atmışam. Gözüm yoxdur, sözüm var. Kör sizsiz. Bizə niyə kör deyəsiniz? Xoşun gəlmir, çıx çölə də. Seyid yaxşı olsa, Seyid dəstək ol, gücün çatdığı qədər. Agün özü danışırsa. Evet. Gücün çatırsa dəstək ol. Çünki haqsızlıq olurlar Agünə qarşı. Görsən, söyle. Mən də Agün dinləmir, mən dinlərim. Hardan? Deyəsən ki, çolpadı. Deyək ki, sənə pulsuz ev verim qal. Bir dəqiqə qardaşım 20 qəpik pulu vermir ki, ev verib qalacaqsan sən də. Geçsin, zəhmət çəksin Agün, işləsin, özünə baxsın. Bu aylıqdımın çətinliyi. Elnara xanım, sizə var onun, nə? Var olun, deyir. Sağ olun. Siz də sağ olun. Burada deyirəm, hə, duraq bunu yıxaq. Bayını gəl, mən də tanımıram da Aygünü. Siz də tanımısınız. Sizin kimi təhqir eləyirdim mən də. And olsun Allaha eləmişəm. Bax, sözün üzünə deyirəm mən. Təhqir eləmişəm Aygünü mən. Demişəm, buna bax, insan anda tanıdıqca, amma Aygün elə qızlıyor. Aygün, səni çox sevdim mən. Çox sevdim, sizə dəstək olun. Gücünü çatdığı qədər dəstək olun. Aygünə dəstək olun, Aygün. Aygün, çox sevdim. Ev tapıbı, işi də var, Allah haqqı. Ev var, evdə danışmışam, bir həftə vaxt qoyublar da, dəstək olağım. Yeni gəlmək. Qarabağ, bu Qarabağ sözü qoyubsan, heç olmasa ondan utan. Qarabağ. Ağlı yoxdur, baxma da. Bizim ağlımız yoxsa sənin ağlın olsun, səviyyəsiz. Düşüncənizi dəstək ol, gücün çatdığı qədər. Haradasan? Ceyran xanımın yanındadır. Ceyran. Niyə Ceyran qalır? Fırsatına kimi qalacaq. Orada qalmağı yanım. Ən azından siz başa düşəsiniz ki, çox çətindir. Allah heç kimi Agünün yerinə heç kimi qoymasın.
And olsun arzulamıram. Təhqir etkim eləmir. Danışıqlarınıza da fikir verin də, nə olar ki? Belə çoxsu qadınlar deyil, qadınları baltalayın. Olmaz axı eləncə. Bir saniyədən sonra bilmək olmaz başınıza nə iş gələ bilər. Tamam. Salam Ömrə, salam bacı qızım. Niye yazıp ki ne Paul kimin imkanı yoktu, ben onda niye tekrar eləyir. Bir dənə yazsın ki Allah kömək olsun. İmkanı İmkanı olmayanlar dua eləsin də, nə olar ki? var. Bak burada bir dənə nöqtə var idi. Allah haqqı. Yazın ki ay məhkəməhlik eləmişəm də. Amma gün gedib ev tutmur, dedim tutacaq ev. Deyir Allah öz kömək olsun. Allah kömək olsun və o nöqtə. Elə bir dənə onun tubası 1000 dənə mirvata dəyər. Valla təkəm də, arxada ayağım yox, köməyim yox, gəlir yerim yox. Bir dənə izləyicilər, siz var olun, sağ olun. Valla yanımdasınız. Əziyyətinizi heç vaxt itirmərəm, valla Quran haqqı. Ne olmayacaqsa sizin sayənizdə olmayacaq. Valla dəstək lazımdır, gücünüz çatdığı qədər. Dəstək olun. Hələ bir Licanə xanım, xoş gəldiniz. Licanə xanım da mənə dəstək olanlardan biridir. Allah kömək olsun. Bir də xəstələnib Allah şəfasını versin. Deyirəm, sağ olasın. Yeni gələn Acı tanım. Allah kömək olsun. Hələ bir manatdır. Mənim gözəl izləyicim, Azərbaycanın gözəl xanımları, Azərbaycanın gözəl bəyləri. Hələ bir manat. Aygün xanım atın. Salam Aygün, nətərsən qızım? Yaxşı olasınız. Yaxşı, Aygün, mən Gəncədə oluram. And olsun Allaha bir anan kimi deyirəm. 2 qızım var, bir oğlum. Oğlum Bakıdadır, qızım da Ali'dir. Gəl mənim yanımda ol mənim qızım bir şərtlə. Nə işləmə, nə eləmə. Otur evimizdə, ana bala kimi pişirək, düşürək, yuyək. Ev remontlayıb, hər şey rahat. Amma otur mənim yanımda. Nəyim var? Pişirəcək, düşürəcək, yeyəcək, içəcək. Ayağımızı da uzadıb ana bala yatacaq. Qutardı getdi. Əynini nə lazımdır alacağım. Nə istəyirsən eləyəcəm. Amma nə TikToka çıxma, nə bir şey eləmə. Bir isbatçısı çıxacaq, verəcəm, gedəcəksən. Çıxmayacaq da oturarsan mənim böyrümdə. Allah köməyiniz olsun. Allah razı olsun. Allah ürəyinə qura bilsin, ürəyə. Valla ya insandır, ya da gəlmirsə uşaqlar. Kimin imkanı var? Kömək eləyin. Valla ürəklə deyilin. Gəlirsə gəlsin. Gəlsin. Gəlmək istəmirsə də. Uşaqlar, indi mən prostoya kartım, mən kart işlətmirəm. Kimin imkanı varsa, gücü çatırsa 1 manat, 2 manat yollayaq. Geçsin ev tutsun. İşləsin öz-özünə baxsın. Ayrı bir nağaraq. Bax, mən bunu ürəklə deyirəm, qızım. Bax, direktimə də yaz. Gəlmək, biz Gəncədə olur, qurbanım. Gəlmək istəyərsə də gələr. Mənim qızım olar. Mən özüm müəllimə istəyirəm. Ay xala, gör nə deyirəm, ürəyim sənə qurban. Sağ ol, Allah ürəyinə qura versin inşallah. Allah oğlu da, nəvələri, qızları. Sağ ol, qurbanım. Mən də bir qızım var, subaydır. Müəllimə işləyir. Və biri getmir, ya subaydır, evdə 25 yaşı var. Allah xoşbəxt eləsin. Xoşbəxtlərin xoşbəxt olsun. Ha, bilsən evdən ev olmur. Bax, bu özünə, öz ayağının üstündə durmalıdır. Buna dəstək lazımdır bu ailə. Yəni, mən inanıq deyirəm, ay qızım, insandır da, nə olacaq, sabahdır. Mən özüm üstündəsə ağrıyıram. Bəlkə də bunu bu qızın bir alqışı məni bir 5 gün ömrümüz olacaqdır. İnsan da nə qaracaq ki? Oğruq eləyən qızdır, gəzəyən qızdır. İnsan da ailəsi dağılıbdır. Həyatdır, heç bir qadın istəməz ki, ailəsi dağılsın, evi dağılsın. İndi olub da insandır. Nağaraq, öz Azərbaycan qızımızı da küçüyə tulluyaq. Allah köməyimiz, Allah ürəyinə qura versin. Valla, bax qızım, direktim açıqdır.
özəldir. Yəni ha vaxt istəsən yaz. Əgər gəlmək fikrin olarsa mən ürəklə keçdi yazdım. Mən onu heç kimə deməzdim. Amma baxıram ki, gözləri bu qızın məyusdur. Bu qızın dilində var. Bu qızın ürəyi təmiz uşaqdır. Prosta biraz safdır. Saflığı var. Sən Aygül, sənə bir şey deyim. Naxaq getdin o gün onların yanında qaldın. Aslan o getdiyi qızgın. Getmə, elə şeyləri eləmə, qurban olum. Özünü əsitmə. Sayma, nömrələrini aşma. Suda qutardıq. Yox, onun həyatı tam başqadır, mənim həyatımda. Bir dənə dəstək lazımdır. Uşaqlar, dəstək kimin imkanı var, eləyin. Gücünüz Sən çatar. Azərbaycan ana kimi qurban olum. Dəstəyimi istər. Yazmayın, mən neçə dəfə ailə qurubdur. Hansı qız istəyir, gündə bir ərə geçsin. Evdə qızınız var, qohumunuz var. Yazıb təhqir eləməyin. Ayıb deyil. Orasız dəstək olur. Niyə göz başqasını yesin? Həyatda heç kim bilməz ki, sabah mənim başıma nə gələcək xala, Allah haqqı. Düz deyirsən qadınam. Ay aşkım, mən düşürəm ki, niyə evlənirəm bu sözləri oxuyanda. Yazıq bu qız Allah kömək. Yazıq, Allah haqqı. Arvad düz danışır. Sağ olsun. Bəziləri Allahdan qorxmur. Nə gəldi yazılır, nə gəldi yazılır.